Bel ağrısı zamanı uzanmağa, hərəkətliyinizi məhdudlaşdırmağa ehtiyac yoxdur. Bu barədə həkim-nevroloq Oksana Avdiyenko məlumat yayıb. Çox vaxt bel ağrısı olan insanların ilk istəyi rahat uzanmağa, yer tapmaq və ağrı keçənə qədər bu vəziyyətdə qalmaqdır. Həkimin sözlərinə görə bu düzgün deyil. Bəziləri bellərini qorumaq üçün hərəkətlərini məhdudlaşdırır. Əslində, həm kəskin, həm də xroniki ağrılar üçün istirahət tövsiyə edilmir. Ağrı arxa əzəllərin həddindən artıq gərginliyindən qaynaqlanırsa, yükü biraz azalda bilərsiniz. Həkimin sözlərinə görə fiziki fəaliyyət emosional stresi azaldır və bu, xroniki ağrıların müalicəsində ənənəvi terapiyanın təsirini demək olar ki, iki dəfə artırır.